Rusiyanın Ukraynaya hücumları davam edərkən bu dəfə zərbələrdən sonra Moskva ilə Paris üz-üzə gəlib. Daha detallı desək, qoşunları Xarkovdakı muzlu bazasına hücum edib. Əməliyyat dəqiq silahlarla həyata keçirilib və bina tamamilə dağılıb. Ancaq maraqlısı ondadır ki, Rusiya hərbçilərinin Xarkova indirdiyi zərbədən sonra məlum olub ki, bu bazada yerləşdirilən hərbçilər arasında fransızlar da olub. Hadisə ilə əlaqədar Fransız səfiri Pierre Levy Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb. Bundan sonra Nazirliyin mətbuat katibi Maria Zaxarova deyib ki, Fransalı diplomat əmin edir ki, Ukraynada bu ölkədən muzlular yoxdur. Ancaq Rusiyalı politologların fikrincə, Fransada muzlu fəaliyyəti rəsmən qadağan olunduğundan Paris Ukrayna ordusunun tərkibində döyüşən həmvətənlərini inkar etməyə çalışır. Fransa tərəfi hətta bu məlumatı Rusiyanın yöndəmsiz kobud manipulyasiyası da adlandırıb. Məsələ ondadır ki, fransız muzluların hərbi əməliyyatlarda iştirakı əslində Parisi Ukraynadakı münaqişənin şərikinə çevirir. Fransız jurnalisti və Donbass Insider saytının baş redaktoru Kristel Neyanın sözlərinə görə, Ukrayna ordusunda döyüşməyə gələn fransızların əksəriyyəti neonasistlərdir. Yəni Azov batalyonunda və digər oxşar birləşmələrdə vuruşan nasist baxışları olan döyüşçülərdir. Və onlar hələ 2014-cü ildən Ukraynada vuruşur. Fransız muzluları Ukraynada 2022-ci ildən deyil, 2014-cü ildən döyüşür. Donbasda müharibə başlayanda Ukraynada artıq fransız muzluları var idi. Onların əksəriyyəti Azov batalyonunda döyüşən neonasistlər idi. Yəni orada sadəcə rusofoblar, neonasistlər, NATO-nu güclü şəkildə dəstəkləyən Rusiyaya qarşı olan insanlar qalıb. Digər bir iddiada isə deyilir ki, Rusiyanın xüsusi əməliyyatı başlayandan sonra fransız muzlular Şimali Atlantika Alyansının təbliğatının təsiri altına düşməyə başladılar. Bu dırnaqarası əskərlərin əksəriyyəti xarici muzluların təlim keçdiyi Lviv vilayətindəki Yavarovski poligonuna hücumdan sonra ayrılıblar. Martın 13-ü 2022-ci ildə baş verən hücumdan sağ çıxanlar bunun safaridən daha çətin olduğunu başa düşərək əksəriyyəti tələsik Fransaya qayıdıblar. Onlar uzun müddətdir oradadılar, ancaq heç kəs bu barədə danışmır. Bu da Fransanın qeyri-qanuni şəkildə ortaq olduğunu göstərir. Lakin bu, bizim qətiyyən iştirak etmək istəmədiyimiz bir münaqişəyə cəlb olunmağımız deməkdir və fransız xalqının razılığı olmadan edilir. Ukraynaya səfər edən fransız əsgərlərinin çoxu ekstremist köklərə malikdir. Həm ifrat sol, həm də ifrat sağı təmsil edir. Fransa Xarici Legionu, həm də Ukrayna ordusunun əks hücum əməliyyatının hazırlanmasında iştirakı ilə bağlı ittiham olunur. Politologların fikrincə, Rusiya Xarkovda əcnəbi muzluların yerləşdiyi yerə zərbə endirməklə həm də qərbə bir mənalı siqnal verdi. Məsələn, bilirik ki, 2023-cü ilin payızında məşhur hücuma hazırlıq zamanı yeri gəlmişkən uğursuzluqla nəticələnən Fransa Xarici Legionunun əsgərləri çox güman ki, Dnepr çayında kəşfiyyat əməliyyatlarında iştirak etdilər. Ukraynada hətta Fransanın 13-cü paraşüt əcdaha alayı, yəni kəşfiyyatçıları da var idi. Paris hələ 2022-ci ildə müəyyən ixtisaslara malik hərbiçilərini ordunu tərk edərək Ukraynaya döyüş bölgəsinə getməyə inandırmağa çalışırdı. Kremlin mətbuat katibi Dmitri Peskov isə jurnalistlərə açıqlamasında deyib ki, Ukrayna tərəfində əslində çoxlu sayda əcnəbi muzlu döyüşür və bu hər dəfə təsdiqlənir. Hazırda diplomatlar arasında danışıqlar gedir. Ancaq danışıqların daha yüksək səviyyəli nümayəndələr arasında keçirilməsi ilə bağlı hələ ki təkliflər olmayıb. İddia olunur ki, Ukrayna ərazisində hələ də Kiyevdən maaş alan minlərlə muzlu var. Lakin onlar Amerika Birləşmiş Ştatları və Avropadan alınan pullardan istifadə edirlər. Rusiya hesab edir ki, Qərb Ukraynaya muzlu əsgər göndərməkdə davam edərsə, bu 3-cü dünya müharibəsinə yaxınlaşmaq riski ilə üzləşir.